Əziz tamaşaçılar, söz verdiğimiz kimi reklamlar bitti ve biz yeniden sizinle birlikteyiz. Sabahınız xeyirli ve uğurlu olsun. Dikkatiniz de bizde olsun əziz tamaşaçılar. Biz indi Tiamu mental aritmetik kursları hakkında danışacağıq ve bilirsiniz ki həftənin müəyyən günləri bu kursların yetirmələri olan şagirdlər də qonağımız olur. Onlar nümayiş etdirir bu kursda əldə etdikləri bilgiləri, müəllimlər qonağımız olur. Mən sadəcə bir məlumat üçün söyleyeyim ki 4-12 yaş arası uşaqların hər tərəfli inkişafı üçün tədris olunan Tiamu mental aritmetik qısa bir müddətdə uşaqlarda yaddaş, qavrama, özünə inam, məntiq, sürətli düşünmə və düzgün qərar vermə bacarıqlarını inkişaf etdirir, riyazi hesablamaların çox sürətlə aparılmasını təmin edir. Hətta bax biraz öncə nümayiş etdirdik sizdə burada xüsusi masa var. Onun üzərində bəzi o əşyalar var, hansı ki tədris prosesində Tiamuda bundan istifadə edirlər əziz tamaşaçılar. İndi zamanımız qalacaqsa mən xahiş eləyəcəm müəllimlər aydınlıq gətirsinlər. Bax bu əşyaların hər birinin nə olduğu və nəyə görə tətbiq olunduğunu. Mən təqdim edeyim ki, hər zamanki kimi bax bu masanı bu dəfə Tiamu ətrafında söhbət eləyəndə Fatimə Həsənova ilə paylaşacağıq. Fatimə xanım xoş gəlmisiniz. Tiamu şirkətinin müəlliməsidir və uşaqlarla birlikdə əyləşən İradə xanım Xəlilovadır. İradə xanım Tiamu şirkətinin tədris şöbəsinin direktorudur. Salamlayıram sizi İradə xanım və bizim balaca dostlarımız iştirak edirlər burada. Uşaqlar xoş gəlmisiniz. Sağ olun. Siz səhər yemək yeməmisiniz. Sən səhər yemək yeməmisən. Bəs niyə danışmırsan? Xoş gəlmisiniz. Sağ olun. Siz də sağ olun. Əziz tamaşaçılar, mən istəyirəm bir balaca ilkin məlumatı bizə İradə xanım versin, təqdim eləsin. Sonra biz İradə xanım uşaqlarla da tanış olacağıq. Doğrumu? Mən indi oturum. Sənin adın nədir? Ayxan, mən sənin yanında oturum. Fatimə müəlliməyə mane olmayayım orada. O hazırlayır bizim kompüteri ki, siz öz istedadınızı, bacarığınızı göstərə biləsiniz. İradə xanım, bir danışın, söyləyin. Tiamu'nun bugünkü fəaliyyəti, ümumiyyətlə hər zaman mən bu sualı verirəm. Çünki tamaşaçılarımız yenilənir, eşitməlidirlər, bilməlidirlər. Nəyə görə Tiamu'nun faydasının, deyək ki, vacibliyindən danışırıq? Nəyi ilə xeyirlidir Tiamu uşaqlar üçün? Bir ilkin bu məlumatları təqdim eləyək. Tiamu siz qeyd elədiniz. 4-12 yaş arası uşaqların zəka inkişafı proqramıdır. Və bizim mərkəzdə, belə deyək, 3 şəbəkəli dərs sistemi vasitəsilə, yəni həm hesablar, həm zəka oyunları, həm də internet üzərindən olan oyunlar vasitəsilə uşaqların zəkasını inkişaf etdiririk. Biz artıq 2 ildir fəaliyyət göstəririk və bizim 9 şöbəmiz var. Mən yenə onu təkrarlayıram və yeni açılıb, yenə də yeni şöbələrimiz açılmaqdadır. Bakıda və Azərbaycanın müxtəlif regionlarında açılmaq üzrədir şöbələrimiz və mən deyərdim ki, valideynlər böyük bir inamla bizə müraciət eləyə bilər. Nəyə görə? Bizim nəticələrimizə görə. Çünki bugün bizim artıq uşaqlarımız 4 rəqəmli, 5 rəqəmli ədədləri hətta toplayıb çıxırlar. Vurmalar, bölmələr bölümünə keçmişik. Artıq bura mən çox uşaq gətirə bilərəm. Sadəcə canlı efir olduğu üçün çox vaxt uşaqlar çaşırlar, özlərini itirirlər. Ona görə yəni gəlsinlər mərkəzimizə, bizim mərkəzdə dərslərdə iştirak eləsinlər. Mən bir şey qeyd eləyərdim. Bilirsiniz, hər şey nəticə ilə ölçülür də. Hamı hər şey deyə bilər. Amma nəticə başqa şeydir. Məsələn, bizim nəticələrə valideynlər, bugün istənilən valideyn uşağını kursa yazdırmaq istədikdə sosial şəbəkələr var. Müraciət eləyirlər, məlumat toplayırlar. Bizim haqqımızda da çox geniş məlumatı YouTube və Facebook səhifələrindən izləyə bilərlər. Tiamu mental aritmetik yazıb və şöbələrimizin adını yazaraq, oradan həm Facebook, həm də YouTube səhifəmizdə izləyə bilərlər. Bizim YouTube səhifəmizdə 355-ə qədər video görüntümüz var. Yəni bu bizim mərkəzin 1, 2, 5 uşağının nailiyyəti deyil. Orada bizim 95-100% uşaqların hesablama prosesləri çəkilib. Valideyn iclaslarımız, bizim ingilis və məktəbə qədər kurslarının açıq dərsləri tamlığı ilə, videolarla dərs prosesi əks olunub o videolarda. Daha sonra bizdə bilik yarışmaları keçirilir. Bizim belə deyək də çox fərq deyirik, amma ki həqiqətən bu fərqdir ki, biz bilik yarışmaları eləyirik şöbədəki uşaqlarla. Bu nə qazandırır? Bilirsiniz ki, bugün məktəblərdə monitorinqlər keçirilir, sınaq imtahanları keçirilir. Uşaqlar həyəcandan gedirlər, bəzən bilən uşaq belə özünü həyəcandan itirir. Məsələn, bizdə də efir vaxtı olub elə ki, uşaq həyəcandan. Yəni o həyəcanı dəf eləmək üçün həmən bilik yarışmaları çox vacibdir uşaqlara. Orada uşaqlar biliklərini sınamaqla yanaşı, özünə inam qabiliyyətini, sürətli hesablamanı, onların məsələn, riyaziyyatdan test monitorinqləri olanda artıq saniyə ərzində onlar hesablarını eləmiş olacaqlar. İradə xanım, mən üzr istəyirəm. Mən istəyirəm bir sual verim sizə. Deməli, bu da
insanları, xüsusilə valideynləri maraqlandıran bir məsələdir. Yəni uşaqların zehni baxımından yüklənməsi. Yəni bunu narahatçılıqla bəzən qeyd edirlər ki, uşaqlar üçün bu bir qədər yük ola bilərmi? Yəni bir qədər uşaqlar deyək ki, bax bu cür ağır bir proqramı da məsələn mənimsənəyə qədər, mənimsədikləri müddətdə onlar üçün bu hər hansı bir ziyanlı tərəfdən ola bilərmi bunun? Yəni bax biraz buna bir aydınlıq gətirin. Məsələn, biz bu proqramda riyazi hesablamalar vasitə olaraq istifadə edib uşağın zəkasını, uşaqların zəkasını inkişaf etdiririk. Çünki siz eyni vaxtda bunlar bir neçə iş görürlər axı ona görə. Normalda, Salih müəllim, normalda hesab eləyən, 1-2 saat ərzində hesabla məşğul olan, riyaziyyatla məşğul olan uşağın beyni daha tez yorulur. Amma bizdə uşaq saatlarla hesab aparmasına baxmayaraq, beyin yorulmur. Nəyə görə? Bizdə valideynlər bu prosesi tam, belə deyək də, yeni də Azərbaycanda, çox da, belə deyim, belə başa düşürlər ki, hesabları biz klassik metodlarla hesablayırıq. Amma elə deyil. Biz dərslərdə sadəcə abaqda, abaq deyilən alətimiz var. Hansıdır o? Bəlkə bir göstərək o abaqı. Mən istəyirəm tamaşaçılarımız bütün xırdalığına qədər baxsınlar. Hansıdır bunlardan o dediyiniz abaq? Böyük abaqı gətirə bilərsiniz. O böyük budur. Aləti. Bəli, bəli. Hə, bax bundan gedir söhbət. Bəli. Bəlkə elə bu yerində üstündə nəsə nümayiş etdirək, yoxsa siz göstərəcəksiniz, hə? Olar. Mən göstərim. Buyurun. Məsəl üçün, bu abaqda uşaqlar sadəcə muncuqları daşımağı öyrədirik. Biz riyaziyyatdan hesab öyrətmirik. Uşaq düzgün muncuğu daşıya bilirsə, məsəl üçün, burada bizim abaq deyilən alətdir. Kökü 5-ci minillikdən gəlib. Hindistan, Yunanistan, Çin, Misir. Yaponlar artıq bu proqramı 8 ildir tədris edirlər. Demək, onlar hesablama aləti kimi, belə deyək, abaq deyilən alətdən istifadə ediblər. O vaxtı taxta lövhə olub, üzərində daşlar toplayıb çıxıblar. Sonra təkmilləşib, forması gəlib bu cür olub. Əslində bizə Sovet dövründə şotqalar deyirdik rus dilində. Amma bu onlardan fərqlidir. Bunda 10 dənə muncuq deyil, sadəcə 5 dənə muncuqdur. Aşağıdakı muncuqlar biri ifadə edir, hər biri. Yuxarıdakı isə beşlikdir, beşi ifadə edir. Və mərtəbələr üzrə təklik, onluq, yüzlük, millik mərtəbələr üzrə artmaqdadır bu. Və uşaq sadəcə muncuğu daşır. Məsələn, 2 dediyimizdə uşaq 2 gəldi. Məsələn, 52 dediyimizdə uşaq bunu gəlir. Məsələn, 8 dediyimizdə 2 çıxıb 10 gəlir. Yəni, bu prosesi uşaq beynində, əgər onu belə sürətli hesablaya bilirsə, burada qalan, muncuğu daşıya bilirsə, burada qalan muncuq onun üçün artıq rəqəmdir. Uşaq sadəcə muncuğun burada olan rəqəm sayını deyir və cavab almış olur. Ona görə uşağın beyni heç yorulmur. Belə deyək, sağ yarımkürənin belə inkişafıdır bu. Çünki normalda ən çox istifadə olunan sol yarımkürədir. Bu kursun əsas məqsədi də sağ yarımkürəni inkişaf etdirib, hər iki yarımkürədən paralel istifadə edərək uşaqların yaddaşını gücləndirmək. Aydındır, İradə xanım, çox sağ olun. Sənin adın nədir? Eynullah. Eynullah, sən nə hesablayırsan? Bayaqdan İradə müəllimə danışır, sən də belə şeylər edirsən. Nə istəyirsən? 3 rəqəmli ədədləri 15 sayı 2.5-ə. Doğru. Mənə bax, sən bayaq biz danışırıq İradə müəllimə. Mən belə baxıram sənə, nəsə fikirləşirsən, nə fikirləşirsən? Hə? Bəlkə başlayaq Eynullahdan, hə? Eynullah, gəlirsən mənim yanıma, gəl bura. Sən nə qəşəng önlüyün var, sən nə qəşəng, bax, bunun giyiminə, bu önlükdən gələndə birini də gətirin də mənə, mən də bir giyinim, əynimə bunlarla ünsiyyət vaxtı bu önlüklə olub efirdə. Bu qalstukları temanın rənglərinə uyğun olaraq biz uyğunlaşdırmışıq. Ona görə hərəsi bir rəngdədirlər. 5 dənə rəng var, ona görə. Eynullah, neçə yaşın var? 9. Səhər mama nə verib sənə yeməyə? Yumurta. Yumurta. Allah, sən bu saat elə hesablamalısan ki, göstər bir görək bizə bacarığını. Fatimə xanım, biz nə edirik? İradə xanım, bu uşaq indi nə bizə göstərəcək? O uşaq bizə 3 rəqəmli ədədləri hesablayacaq. Kursu bitirmə müddəti artıq çox azdır onun. 4 ay 3 dərsdir gəlir uşaq. Eynullah artıq toplama bölümün qutarıb və bir bölümdən sonra toplama çıxarma bölümün qutarır və bu kursu bitmə hesab olunur. 4 ay 3 dərsə. Baxaq görək necə eləyir. Əslində Salih müəllim 15-20 dənə gələn 3 rəqəmli ədədləri hesablaya bilir. Vaxtımızın az olduğunu nəzərə alaraq biz 5 rəqəmlə onu göstərəcəyik sizə. Aydındır. Gəl indi burada dayan Eynullah. Bax, rəqs eləyə bizim üçün bunu nümayiş etdirəcək. Yəni bu rəqs də bir şərti bir şeydir. Sadəcə göstərir ki, uşaq yəni bir vaxtda hesabladığı müddətdə başqa bir işlər də görə bilir. Fikri bir neçə yerə cəmləyə bilir. Yəni bir neçə yerə cəmləyə bilir. Bu onu göstərir. Yəni bəzən bizə suallar verirlər ki, uşaq niyə rəqs eləyə? Yəni bunu biz aydınlıq gətiririk. Yəni bu o deməkdir ki, bu demək deyil bu uşaq hesablayanda elə həmişə rəqs eləyəcək. Yox. Yəni bir vaxtda bir neçə iş görə bilir. Hazırsan?
Ay Musiqi sağ ol. gəlsin, musiqi gəlsin. Gəlsin musiqi. Ay sağ ol. 11. 1011. İndi qəşəng uşaqdır. Düzdür. Aferin. Ay sağ ol. Bir əl Alqışlayaq, çalaqamız Eynullah üçün. alqışlayaq. Sağ ol Eynullah. Keç otur, keç otur. O bir uşaq gəlsin İradə xanım. Gəlsin, Kim gəlsin? istəyirsiniz Fatimə müəllimə. Mehriban gəlsin. Mehriban gəlsin bura. Mən də Mehribanla tanış olana qədər Fatimə xanım onun proqramını hazırlasın. Mehriban, neçə yaşın var? Bax ora bax danış, səni yaxşı görsünlər. Neçə yaşın var? 8. 8 yaşın var. Sənin üçün necə çətindir, ağır deyil ki, bax bu hesablamaları eləmək? Yox. Yox. İradə xanım, bizim bax bu Mehriban nə edəcək? Yəni bu Mehriban da 3 rəqəmli ədədləri hesablayacaq. Aha. Onun da gəlmə müddəti 5 aydır. Beş Müəyyən ay. bir bizdə formullar var. İndi ona birazdan açıqlama gətirərəm. hazırdır Fatimə müəllimə. Onda başlayaq. Buyursun. Musiqi gəlsin, musiqi, Azərbaycan özü də musiqisi. Azərbaycan musiqisi. Süleymani, bəh. Zövqlərinə baxır bunların. Ay sağ ol, gəl bura. Neçə? 544. Baxaq. Bax. Çalar. Ay sağ ol, əla. Çox sağ ol, Afərin çox sağ ol Mehriban. Mehriban. Otur, otur. Fatimə müəllimə. Nə deyirsən? Nə deyirsən sən? Hə? Düz dedi? Hə. Sən xoşuna gəldi ki, o düz dedi? Ay sağ ol. Saçla başla. Əliyar gəlsin, Gəlsin, Salim gəlsin. Bu uşaqların hamısını biz göstərək onların Əliyar da birinci bacarığını. sinifdə oxuyur. Aha. Siz istənilən 2 rəqəmli ədəd deyəcəksiniz. Onun sadəcə gəlmə müddəti 9 aydır. Normalda kursu bitirmə 1 ildir. Mən keçən verilişimizdə qeyd elədim ki, bəli, bir sinifdə yəni hamı əla, yaxşı deyil, kafi də olur. Yəni ən azından 1 il deyil, 12 ay deyil, 9 Aydındır. aydır. Demək olar ki, kursu bitirir, onun da bir bölümü qalır. Onun da səbəbi ev tapşırıqlarını yerinə yetirməməkdir. Valideyni də buradadır, təsdiqləyə bilər. Əgər uşaq ev tapşırığını yerinə yetirmirsə, müəyyən bir gecikmə ola bilir. Aydındır. Sənin adın nədir? Əliyar. Əliyar, yaxşı Əliyar. Bir dəqiqə burada dayan. Biz indi 2 ədədli rəqəmli rəqəm ədədlər deməli. siz deyəcəksiniz. Onda mən bu işi Eynullah ilə birlikdə görüm, hə Olar, Eynullah. olar. Bir dənə rəqəm mən deyim, birini sən. Yaxşı? Ha, gəl bura, gəl bura. Bir yerdə sən mənim bu gün köməkçimsən burada. Ay sağ ol. Gəl biz deyək. İndi biz necə deyirik, siz yığırsınız hamısını, yoxsa bu uşaq gözləyir? Toplayırsınız. Başlayaq. 15 28 63 93 21 Bəs eləyər? Bəsdir, cavabı desin, kifayət eləyər. 220. Sən nə deyirsən? Tez elə. 220. Aha, indi ikisi də düz dedi. 220, afərin. Əla, əla, əla. Qaçın yerinizə, halal olsun. Bilirsiniz Salim müəllim, ilk dəfə belə canlı efirdə uşaq həyəcandan bu ola bilir. Valla bu heç İkincidə bizə. həyəcanlanmır. Bu elə bil ki, bütün gün efirdədir. Sən gələn dəfə gələndə mənə bu önlükdən gətirəcəksən. Söz verirsən. Ay sağ ol, gətirəcək. Ayxan gəlsin. Gəlsin Ayxan, gəlsin. Ayxan boyda da daha hündürdür bizim digər iştirakçılardan və yaşda da yəqin ki, daha böyükdür, Bəli, hə? Ayxan 8 dərsli gəlir bizə. 3 rəqəmli ədədləri hesablayacaq. Bölümlər üzrə 3 rəqəmli ədədi. Yəni müəyyən bir formul keçib və bizə 3 rəqəmli ədədləri görə necə hesablayıb cavabını verə bilir. Yoxsa Hazırıq Fatimə müəllimə. Onda musiqi başladıq. gəlsin, Azərbaycan musiqisi. Gəlsin musiqi, Azərbaycan musiqisi. Bu da Süleymani havasıdır deyəsən. Əla. Dayan bir dəqiqə. Eynullah lətər başımızı qatıbsa. 547. 547. Ay sağ ol. Sən dedinsə vəssalam. Bir dəqiqə deyən.
Əla, əla. Təbrik edirəm səni. Çox sağ ol. Eynulla, gəl bura, gəl bura. Mən bu gün əl çəkməyəcəm səndən. Gəl bura. Sən nə yaman uşaqsan? Sən nə qəşəng rəqs edirsən? Sən kim öyrədib belə rəqs eləməyi? Özüm öyrənmişəm. Özün öyrənmirsən. İndi oynayarsan bir də bizim üçün. Hə. O Süleymani havasını verin bir də. Çox xahiş edirəm. Da, buyur. Hə. Bəsdir. Ay sağ ol. Gəl bir öpüm səni. Ay sağ ol. Allah səni saxlasın. Qaç otur. Ay elə də həvəslə, elə də ürəklə oynayıram. Sən nə yaman uşaqsan? Qaldı mı yeni dostlarımızdan? Bizim Ayselimiz qaldı. Gözəl Ayselimiz. Keçən həftə də gəlmişdi Aysel deyəsən. Biz onu çalışacaq hər həftə gətirir. Nəyə görə? Çünki bizim vurma bölmələr bölümümüzdə uşaqlarımız çoxdur. Amma sadəcə çox həyəcanlı olduqları üçün biz onları bura gətirə bilmirik. Demək, Aysel keçən həftə bizə gəlmişdi. 5 rəqəmi bir rəqəmə vurmuşdu və 5 rəqəmi bir rəqəmə bölmüşdü. Bugün necə? 8 rəqəmi bir rəqəmə vurmuşdu. 5 rəqəmlə də bir rəqəmə bölmüşdü. 3 rəqəmlə də 2 rəqəmə vurmuşdu. Sonra 4 rəqəmli ədədləri hesablayıb, toplayıb çıxmışdı. Amma bugün 12 rəqəmli ədədi bir rəqəmə vuracaq. Üstügəl 3 rəqəmli ədədi 2 rəqəmə böləcək. Bir də 4 rəqəmli ədədləri toplayacaq və çıxacaq. Yəni bu fərqli bir bugün göstərimə gəlibdir. Baxaq istəyirsiniz. Gəl Aysel, gəl bura. Mən nəsə rəqəm falan deməliyəm, yoxsa mən sakit dayanıram? Siz 12 rəqəmli ədədi deyə bilərsiniz. Aysel onu qısa bir saniyədə cavabını deyəcəkdir. Necə 12 rəqəmli? Sayırsınız, məsələn, 12 dənə rəqəm olsun. 12 dənə rəqəm olsun. Aysel, gəl, sən niyə gəlsən burada? Aysel elə bir bulvardadır. Lövhəni istəyirəm. Lövhəni götür gözəlim. Bax, buradadır lövhə. Hardan götürürsən? Hə, götür. Götür. Sənə lazımdır əldə tutmalısan, yoxsa burada? Hə, tut günan. Mən indi rəqəmlər deyim, hə? Bəli. 565, məsələn. 983, 256. Yox, onu 7 rəqəmli ədəd deyirik. Bir dəqiqə üzr istəyirəm. 7 rəqəmli ədəd olsun. Siz deyin qalmadan. 7 rəqəmli ədəd. 12 yoxsa 7 eləyək? 12 eləyək. 12 rəqəmli ədəd olsun. 521, məsələn. 15. Bəsdir bu qədər. Bəsdir. Neçəyə vursun Salih müəllim? Vursun 8-ə. Bizim diskoteka mahnımız var. Gəlsin. İndi deyən lazımdır ki, hünərin var, sən bunu vur 8-ə. Elə də deyirəm, vursun 8-ə. Özüm axşamacan ilişib qalaram. Gəlsin o diskoteka mahnısı. Aysel, baxaq bura. Hə, nə demək istəyirsən bizə? Cavab budur, hə? Gəlin biz göstərək, əziz tamaşaçılar. Bax, Ayselin söylədiyim rəqəmi 8-ə vurdu və nəticə, belə bir nəticə əldə etdi. İndi biz baxaq görək bu nəticədir, yoxsa yox. 452, 786, 816, 920. Bravo! Alqışlayaq. Eyni ilə əziz tamaşaçılar. Bax, ekranda gördüyünüz rəqəm və Ayselin nəticəsi. Super. Çox sağ ol Aysel. Bölmələrinə də baxaq da, zəhmət olmasa. Vurma bölmələrinə də baxaq. Amma vaxtımız artıq bitir, mən qorxuram biraz. Gəlin onu saxlayaq gələn dəfəyə, hə? İradə xanım. Çünki hər şeyi biz indi göstərsək, bir nə isə qalsın da gələn həftəyə də. İnşallah gələcəklər, nümayiş etdirəcəyik. Belə İradə xanım, yekun sözünüz, bir müraciətiniz varsa, buyurun. Müraciətim odur ki, bizim çox böyük güzəştimiz var. Bütün şöbələrimizdə demək olar ki, var. Mən istəyirsiniz elə baş şöbədən bir güzəşti deyim, valideynlər üçün maraqlı olacaq. Buyurun. Bizdə belə bir paket var. 3 dənə endirim paketi var baş şöbə, nizami şöbəmizdə. Bir kursa noyabrın 15-nə qədər qeydiyyatdan keçən valideynlər bizdə 150 manat ödəniş eləyərək 3 dənə kursdan yararlana bilərlər. Mental aritmetik kursumuzdan, məktəbə qədər və ingilis dili kurslarımızdan. Bu da belə deyək, yarı-yarımçıq deyil. Bütövlükdə kursu biz demək olar ki, keyfiyyətli şəkildə uşaqlara tədris eləyəcəyik. Və digər endirimimiz 2 ay müddətində 100 manatdan ödəniş və ingilis dili pulsuz və üçüncü ödənişimiz də budur ki, bir nəfər kursumuza kimisə cəlb eləyirsə, başqa bir uşaq cəlb olunarsa, bir ay ödəniş eləmir.
Bizdə belə bir valideyn var ki, 4 ay, 6 ay, 5 ay ödəniş eləməyən valideynlərimiz var. Yəni bu güzəştlərimiz bizim baş şöbədədir və digər bütün şöbələrimizdə də müəyyən bir güzəştlərimiz var. Və mən deyə bilərəm, bir kəlmə də deyim. Buyurun. Mən bir də təkrarlayıram ki, baxmayan valideynlər verilişimizə bizi YouTube səhifələrindən izləyə bilərlər. Və Facebookdan. Facebook və YouTube səhifələrindən Tiamo Mental Aritmetik yazıb, yenə təkrarlayıram, 355 orada video yerləşdirilib və tamlığı ilə heç verilişə baxmasalar belə səhifəni gördükdə tam bizim haqqımızda məlumatlı olacaqlar və bizim olimpiyadamız olmuşdu. Siz gəlmişdik sizə. Bəli. Aprel ayında oldu olimpiyadamız və çox gözəl nəticələrimiz oldu və növbəti bu ildə Allah qoysa biz olimpiyada keçirməyə hazırlaşırıq. Allah qoysa güman eləyirəm ki, yenə biz sizin verilişdə onun nəticələrini də nümayiş etdirəcəyik Salih müəllim. Çox sağ ol İradə xanım. Sağ olun. Eynullah necə insanın əhval-ruhiyyəsini açır, ay Allah. Mikrofonu tutmuşam əziz tamaşaçılar. Deyirəm, deyir. Nə? Eşidirəm. Kəbra. Çox sağ olun dostlar, hamınıza təşəkkür. Sən belə elə də mənə bir de görüm. Sən bu xalça muzeyi təzə açdılar, verdilər ha istifadəyə, qəşəng muzeydir. Olmusan orada yoxsa yox? Xalça muzeyi. Hə, xalça muzeyi necə gözəldir, necə qəşəngdir. Getməmsən ora, bulvardadır. Burada. Yəni burada yox, Bakıdadır da, bulvarda, Bakıdadır. Xeyr. Və niyə getməmsən? Mamiyə niyə demirsən aparsın səni ora? Bakı hələ birinci dəfədir gələm. Doğrudan. Hardan gəlmisən? Mingəçevir şöbəmizi. Hə, Mingəçevirdən gəlmisən. Bəli, Ay sənin də qəşəng qaşların, gözlərin, qapqara, bəh. İndi mamiyə deyərsən aparsın da səni xalça muzeyinə. Deyəcəksən yoxsa yox? İstəmirsən getmək. Düzdür, istəyirsən getmək yoxsa yox? İstəyirəm. Əla, çünki ağıllı balasan. İndi biz səninlə birlikdə bax efir vasitəsilə gedəcəyik xalça muzeyinə, baxacağıq orada nə var, nə yox. İndi sən buradan bax ki, amma mamiyə deyərsən aparsın səni ora. Yaxşı? Yaxşı. İndi bir də bax o kameraya deyilən ki, indi isə xalça muzeyi haqqında sujet. İndi isə xalça haqqında, Xalça muzeyi. xalça muzeyi haqqında süjet. Ay, sağ ol.